Hüquqlarınızın qorunmasında sizə istənilən yöndə yardım göstərəcək vəkil Əziz Qəmbərov. Məhkəmələrdə və digər orqanlarda təmsilçilik. Nikah və ailə mübahisələri, əmlak mübahisələri, vergi və sosial sığorta mübahisələri, vərəsəliklə bağlı mübahisələr, cinayət işləri üzrə, bank və kredit mübahisələri ilə bağlı müraciət edə bilərsiniz. Sizin vəkil sosial şəbəkələrdə də əl çatandır. Facebookda Vəkil Əziz Qəmbərov səhifəsinə, sizin vəkil.info saytına, Instagramda sizin vəkil.info səhifəsinə və YouTube-da sizin vəkil.tv kanalına abunə olaraq daima izləyə bilərsiniz. Əlaqə nömrələri 050-271-21-21. Əziz Qəmbərov, hüquqlarınızı qoruyan vəkil.